Bizim universitet Azərbaycan fakültesi idi. Orada Rus fakültesi yok idi incəsənətdə. Mən isə Rus məktəbini bitirmişdim, Rus dilli idim. Belki o fərqi biraz duyurdum universitetə gələndə. Amma sonradan o qədər alışdım ki, və o qədər sevdim. Bizim universitet o vaxtlar Tarkovda yerləşirdi. Ve ben çok sevirdim orayla, bak Sovetle düşürdüm evden, Tarkovla, üniversiteden gelirdim. Hem de bende seçim vardı, konservatoriya daxil olum, yoksa ince sənata. İnanırsınız ki, yerine göre ben ince sənatı seçtim. Mesela o məqama göre. İnanın bana. Ve bizim çok güzel müəllimlerimiz olub burada. Ümumiyyətlə, üniversitemizi çok sevirdim ben. Ama konservatoriya ürəyimdə kalmıştı ki, konservatoriya daxil olmadım. Olmadı, hə? Yox, sonradan, illər sonra mən konservatoriya daxil oldum.